bir sıra sosial ödənişlərin minimum məbləğlərinin artırılması istiqamətində təkliflər hazırlanıb. Buna Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun İdari Heyətinin sədri Himalay Məmişov sosial saatda çıxışı zamanı deyib. Onun sözlərinə görə artıq təkliflər hökumətə təqdim olunub və hazırda baxılmaqdadır. O qeyd edib ki, bu artımlar vətəndaşlara ödənilən xərclərin orta aylığına öz müsbət təsirini göstərir. Müqayisə etdikdə pensiyanın minimum məbləğində təxminən 82% artım olduğunu görürük. Eyni zamanda orta aylıq pensiya məbləğində 60%lik yaşa görə pensiyanın orta aylıq məbləğində 53%lik müavinətlərin orta aylıq məbləğində təxminən 2 dəfəyə yaxın 95%lik artım var. Həmçinin ünvanlı sosial yardımın bir ailəyə düşən məbləğində də 80%-in üzərində artım var.